Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsinin, Ucar Rayon Mərkəzləşmiş Kitabxana Sisteminin 21 saylı Küçəkənd Kənd Kitabxana Filialının müdürü Vəfa Şükürova. Bugün mən sizlərə yazıcı Şamo Arifin həyat və yaradıcılığı haqqında məlumat vermək istəyirəm. Arif Rəhimov 1936-cı il iyulun 9-da Qubadlı rayonunun Əyin kəndində anadan olub. 1965-ci ilin iyulunda 34 yaşında ikən qəflətən vəfat edən qardaşı Şamonun baxsız vəfatından bir müddət sonra atası və anasının razılığı ilə qardaşının adını yaşatmaqdan ötürü adının qarşısına Şamo adını qəbul edib. Şamo Arif olub. O həm də geologiya və mineralogiya üzrə tanınmış alimdir. 1954-cü ildən Neft Sənayesi Elmi Tədqiqat Layihə İnstitutunda çalışmışdır. Onun 1961-ci ildə Rəhman Rəhimovla birgə çap etdiyi Xəzər və Neft kitabı bugün də öz aktuallığını saxlayır. Ədəbi fəaliyyətə 1960-cı illərdən başlayır. İlk olaraq Qoşa Çınar hekayəsi çapdan çıxıb. Az sonra 1964-cü ildə Gözdağı povesti və Anamın yuxusuna girməsin romanını çap etdirib. Ən nihayət sonuncu romanı Qınamayın məni olur. Bundan başqa dövrü mətbuatda tez-tez publisistik və elmi məqalələr ilə çıxış edir. Şamo Arif 16 iyun 2012-ci ildə vəfat edir.